Sağ olsun. Davam edirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin təşkilatçılığı ilə Uğur Ustad dərsləri layihəsi çərçivəsində Dost İnklusiv İnkişaf və Yaradıcılıq Mərkəzində növbəti görüş təşkil olunub. 100-dən çox şəhid ailəsi üzvlərinin iştirakı etdiyi layihənin qonağı bu dəfə CNN Türk telekanalının müxbiri, vətən müharibəsi haqqında hazırladığı xüsusi reportajları ilə yadda qalan jurnalist Fulya Öztürk olub. Həm vətən müharibəsində, həm də post-müharibə dövründə bir neçə dəfə Azərbaycana gələn jurnalist ölkəmizin haqlı mübarizəsini, erməni təxribatı barədə reallıqları dünya auditoriyasına çatdırmağı özünə borc bildiyini söyləyib. Öztürk şəhid ailələri ilə görüşün onun üçün çox əhəmiyyətli olduğunu vurğulayıb. Qeyd edək ki, iştirakçılara peşəkar biliklərin aşılanması ilə onları yeni uğurlara stimullaşdıran Uğur Ustad dərsləri layihəsinin davamlı olaraq təşkili nəzərdə tutulur. Sonda Dost İnklusiv İnkişaf Yaradıcılıq Mərkəzi ilə tanışlıq olub. Haber yapmak için geldik CNN Türk olarak. Burada haber yaparken tabii çok sık davetler geliyor sağ olsunlar. Özellikle şehit aileleri, şehit çocuklarının bulunduğu organizasyonlar beni çok etkiliyor ve onları yalnız bırakmak istemiyorum. Onlarla beraber olmak istiyorum. Bugün de çok önemli bir organizasyon. Ben zaten Azerbaycan devletine ve halkına çok teşekkür ediyorum. Şehitlerini hiçbir zaman unutmuyor.